Marfa şəhəridir. Marfa şəhərində Siz House deyə bir otel var. Dağın düz təpəsindədir. Çox təhlükəli yollarla gəlmişik dağa qalxaraq. Çünki hal-hazırda hava şəraiti də yaxşı deyil. Qar var, sürüşkəndir, yollar buzdur. Amma buna dəyər. Amma qorxmağa da dəyməz. Çünki çox rahat gəldik. Bura balaca kateçlərdir. Hal-hazırda ikisi hazırdır. Və əlavə də olaraq kateçlər hazırlanır. Yəqin yay ayına görə hazırlanır. Çox gözəl bir mənzərəsi var. Düşünürəm ki, bir az sonra bu duman da çəkiləcək və wow bir mənzərə görsənəcək. Ağlınızda olsun. İstirahata gəlmək istəyirsiniz, bura gələ bilərsiniz. Bye bye!